Salam, Real İntervyu efirdədir. Azərbaycan-İran münasibətlərindən danışacağıq və bizim həmsöhbətimiz İran İslam Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Seyid Abbas Musəvidir. Cənab səfir, hər vaxtınız xeyir. Cənab səfir, Prezident İlham Əliyev ikinci dəfədir ki, İran-Azərbaycan sərhəddində dostluq bəyanatını səsləndirir, dostluq bəyanatı ilə çıxış edir. Necə bunu şərh edərdiniz? Bismillahirrahmanirrahim. Mənim arzu salamlarım xidmət. Allahın adı ilə. Çox mühüm bir nöqtəyə işarə etdiniz. Cənab Prezident artıq ikinci dəfə müştərək sərhədlərimizə səfərində belə bir mesaj vermişdi. Bu da əslində yersiz deyildi. İki ölkənin bir-birinə yaxın olması, müştərək bağlara malik olması buna imkan verir ki, belə bir dostluq bəyanatı verilsin, belə bir söz deyilsin. Bizim tərəfimizdən də bu cür qəbul olunur. Biz də bu məsələyə belə baxırıq. Mərzhayı dökəşvər ro, mərzhayı sulhu dusti qələmdad məkəlim. Azərbaycanın qələbəsi sizcə nəyin nəticəsində mümkün oldu? Azərbaycan xalqının və Azərbaycan ordusunun bu müharibədə qələbə əldə etməsinin bir neçə səbəbləri var. Onlardan birincisi xalq ilə ordu arasında olan birlik və xalqda olan milli qeyrət amili idi. Əslində bir azərbaycanlı qeyrəti və bir müsəlman qeyrəti icazə vermirdi ki, bu ölkənin torpaqları bundan artıq işğal altında olsun. Uzun illər işğal altında olmasına rəğmən və BMT Təhlükəsizlik Şurasının qətnamələrinə rəğmən bu işğala son qoyulmurdu. Dünya ictimaiyyəti azərbaycanlıların bu istəyini yerinə yetirmirdi və onların tələblərinə müsbət cavab vermədiyinə görə artıq Azərbaycan dövləti və xalqı bundan artıq səbr etmədi, bundan artıq gözləmədi və öz torpaqlarını işğaldan azad etdi. İşğaldan azad edilən ərazilərdə aparılacaq bərpa və inşaat işlərində İran da tərəfdaş kimi iştirak edəcək. Bu barədə konkret təklifləriniz varmı? Hələ müharibə dövründə bizim ölkəmiz azad edilmiş ərazilərin yenidən qurulmasında öz təkliflərini vermişdi. Bu təkliflə çıxış etmişdi. Bilirsiniz ki, azad edilmiş ərazilər yenidən qurulmazdan əvvəl oradakı minaların təmizlənməsi prosesi baş verməlidir. Bilirsiniz ki, ermənilər orada çoxlu sayda minalar qoyublar və bununla əlaqədar İran İslam Respublikası Müdafiə Nazirliyi artıq minaların təmizlənməsi işində hazır olduğunu bildirib. Tezliklə ölkəmizdən nümayəndə heyətinin gəlişi və bu barədə təfərrüatlı müzakirələrin aparılması gözlənilir. Təbii ki, ərazilərin minalardan təmizlənməsindən sonra orada inşaat işlərinə başlanılacaq. Və ölkəmizin həm dövlət, həm qeyri-dövlət şirkətləri, iri holdingləri var ki, onlar da bərpa prosesinə hazır olduqlarını bildiriblər. Müəyyən təkliflərlə çıxış ediblər. Düşünürəm ki, 100 milyon dollarlıq layihələr var ki, bu layihələr çərçivəsində əməkdaşlıqlar həyata keçirilə bilər. Biz şirkətlərimizin təqdim etdiyi layihələrin Azərbaycan tərəfindən araşdırılmasını və buna cavab verilməsini gözləyirik. Məscidlərdə donuz saxlayırdılar. Bu kadrları görən bir müsəlman və bir insan olaraq hansı hisslər keçirdiniz? Düşünürəm ki, onlar bunu qəsdən edirdilər. Qəsdən edirdilər ki, müsəlmanların emosiya və hisslərinə toxunsunlar. Belə bir iş qeyri-məqbul və pis iş sayılır. İnsanların müqəddəs hesab etdikləri məkanlara, müqəddəslərinə hörmətsizlik etmək, təhqir etmək, hətta müharibə dövründə də cinayətdir. İran İslam Respublikası da digər İslam ölkələri kimi bu addımı ən yüksək səviyyədə pislədi. Ermənistanda bəzi revanşist qüvvələr bəyanatlarla çıxış edirlər. Bu qüvvələrə nə deyərdiniz? İntiqam əsçi. Onlar nəyin intiqamını ala bilərlər? Hansı intiqamdan söhbət gedir? Əslində uzun illər zorakılıqla, zülümlə əraziləri işğal ediblər. Digər ölkənin ərazilərini işğal ediblər və müxtəlif cinayətlərə əl atıblar. Bu, Azərbaycan dövlətinin, Azərbaycan xalqının əraziləri idi. Azərbaycan xalqı da öz hüququnu bərpa etdi. Burada daha nə intiqam ola bilər? Azərbaycan rəhbərlərinin də dəfələrlə bəyan etdikləri kimi artıq müharibə bitib, arxada qalıb və indi yeni dövr başlayır. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev tərəfindən çox yaxşı bir təklif irəli sürüldü. Bu, 3+3 formatı idi. 3 region ölkəsi, Azərbaycan, Ermənistan, Gürcüstan və regionun nüfuzlu ölkələri olan Rusiya, İran və Türkiyə. Bütün qüvvələr, bütün region ölkələri müharibədən sonrakı dövrdə regional əməkdaşlıq və sülhün yaranması və davam etməsi üçün əməkdaşlıq etməlidirlər. İran İslam Respublikası Prezident tərəfindən irəli sürülən təklifi və 3+3 formatını qəbul edən ilk ölkələrdən biri oldu. Düşünürük ki, bundan sonra regionda əməkdaşlıq sülh şəraitində olmalıdır.
دوستی رو شروع بکنن و این منافع همه کشور منطقه است. جناب سفیر، رژیونون آب و هواسını وضعیتini değişecek ifadelerden biri, artık gerçekleşmeye doğru giden ifadelerden biri Zengezur dəhlizidir. İran bu dəhlizin yaranmasında hansı töhfələri verəcək və gələcəkdə bu dəhliz İran üçün hansı əhəmiyyəti kəsb edəcək? ببینید یکی از مواد مهم Ötən ilin 10 noyabr tarixində qəbul edilən üç tərəfli bəyanatın əsas maddələrindən biri də elə regionda kommunikasiyaların açılması idi. Hələ bu bəyanat səsləndirilməzdən əvvəl, yəni müharibə getdiyi dövrdə, İran İslam Respublikası Xarici İşlər Nazirinin müavini Bakıya səfəri zamanı eyni ilə bu təklifi irəli sürmüşdü. Azərbaycan Respublikasının prezidentinə bu barədə məlumat verilmişdi ki, İran regionda kommunikasiyaların, istər Qarabağ regionuna, istərsə də Naxçıvana kommunikasiyaların açılmasında və bu layihələrin icrasında bilavasitə iştirak etməyə hazırdır. Onu da qeyd edək ki, istər müharibə dövründə, istər bundan əvvəlki illərdə Naxçıvana kommunikasiyalar İran İslam Respublikasından keçir. Ümumiyyətlə, İran İslam Respublikası regionda kommunikasiyaların əlaqələndirmə yolları üzrə əməkdaşlığın inkişaf etdirilməsində və genişləndirilməsində maraqlıdır. Düşünürük ki, bütün bunlar regional sülh və əməkdaşlığa öz töhfəsini verəcək. Sülh və sobat əmniyyəti məndəqə kömək xayət ki. Cənab səfir, maraqlı müsahibəyə görə sizə dərin təşəkkürümüzü bildiririk. Xeyli mənnətdir, çox sağ olun. Qeyd edək ki, biz real intervyuda İran-Azərbaycan münasibətlərindən danışdıq. Həm söhbətimiz isə İran İslam Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Seyid Abbas Musəvi idi. Salamat qalın.